Salam reis. Salam Fuat, salam. Buyur eyleş. Fuat ne tersen? Çok sağ ol reis. Sözünü ağılla aparmayanlar tutmaya çalışırıq. Aferin. Mən elə bilirdim ki, sən öz işinin peşəkarısın. Heş reis. Mən hər işimdə məsuliyyətliyəm. Yəni mən vətən üçün, xalqım üçün həmişə hər zaman çalışmışam. Elə buna görə də mən səni seçməkdə yanılmamışam. Hər zaman başımı uca etmisən. Çox sağ ol reis. Yaxşı. İndi keçək əsas mətləbə. Azı kimi tanıyır. Necə deyərlər, mələk dilində şeytandır. Reis. İsmin Allahdan qorxusu yoxdur mu? Necə çıxır dindarların qarşısına? Mən bu şərəfsizi neçə illi axtarıram. Hər dəfəsində qaçıb gizlənir. Reis, bu şərəfsizi biz ardan tapa bilərik. Hər gün getdiyi bir yer var. O da ki, Allahın evi məsciddir. Oranın vasitəsilə cəzalandıra bilərik.